Əziz və hörmətli prezidentim, Ali Baş komandanım, əziz həmvətənlilər, vətəndən uzaqlarda yaşasaq da, millətimin və dövlətimin bu ağır günlərində cismən yanında olmasaq da, ruhən və qəlbən sizlərin yanındayıq. Eyni zamanda Ali Baş komandanımızın verdiyi bütün əmrləri, qərarları və tapşırıqlarını dəstəkləyirik. Son günlərdə cəbhə xəttində gedən düşmənə qarşı amansız döyüşlərin nəticəsi göstərir ki, ölkə başçısı günümüzə qədər güclü və qüdrətli bir Azərbaycan ordusunu mükəmməl şəkildə inkişaf etdirmiş və bu sahədə əlindən gələni əsirgəməmişdir. Bütün daxili və xarici təsirlərə, təzyiqlərə baxmayaraq, qəti qərarı, təmkinli və soyuqqanlı döyüş strategiyası, diplomatik biliyi və təcrübəsi, alicənablığı, humanistliyi ilə Azərbaycan Prezidenti öz xalqına sübut etdi ki, Azərbaycan xalqı, Azərbaycan dövləti əmin əllərdədir. Biz vətənimizlə, Azərbaycanımızla və onun Ali Baş komandanı Cənab İlham Əliyevlə fəxr edirik, ona güvənirik və ölkə başçısının tutduğu mövqələri və yürütdüyü siyasəti dəstəkləyirik. İnanırıq ki, qələbə bizimlə olacaq. Çünki dövlət başçısının da qeyd etdiyi kimi biz haqq yolundayıq. Haqq bizimlədir. Əziz dinləyicilər, elə bu günlərdə də ağlımda, beynimdə dolaşan səmimi ürək sözlərimi kiçik bir şeir parçası şəklində diqqətinizə çatdırıram. Vətən mənim ürəyimdə, damarımda, beynimdədir. Vətən mənim həyatımda, varlığımda, sevgimdədir. Torpaq üstə ölən varsa, o vətəndir. Bu Tanrının, bu Quranın təqdiridir. Vətəninə fəda olmaq, haqq məndədir. Bu sevgini inkar etmək hər hansı güc nə səndədir. Nə məndədir, Füzulilər, Nəsimilər, mübarizlər, o məndədir. Haqq yolunu seçirik biz, haqq məndədir. Torpaq vətən nə deməkdir, onu ancaq sevən bilər. Vətən bizim laylamızın beşiyidir. Vətən bizim anaların, bacıların keşiyidir. Sevgi məndə. Qayğı məndə, güc məndədir. Azərbaycan ürəyimdə. Haqqın yolu, haqq məndədir. Qarabağın şikəstəsi məskən salıb ürəklərdə. Vətənimin sevgisidir, alovlanır ürəklərdə. Vicdanımın, qeyrətimin gür səsidir. Hey dolaşır o dillərdə. İlham məndə, mənsum məndə, dil məndədir. Xarı bülbül, Qarabağda, gül məndədir. Dünya məndə, cahan məndə, el məndədir. İstisi heç tükənməyən, tel məndədir. Şəhidlərin, polad kimi əyilməyən oğulların, Qürur məndə, şərəf məndə, şan məndədir. Vətənimin igid oğlu, qəti sözlü, uca boylu, hikmət dolu həm qüdrətli, dağlar qədər əzəmətli, Yaramıza məlhəm kimi onun gələn xoş sədası. Bütün dünya deyir bunu, əhsən sənə, Heydər oğlu. Vücuduma ilham gəlir ilham adı eşidəndə. Damarlarda qan oynayır ilham adı eşidəndə. Qarabağım, xarı bülbül dilə gəlir ilham adı eşidəndə. Xilas eylə, qurtar məni, qoy desinlər, Heydər oğlu Heydər sənə.
sinəm üstə gəzir düşmən, gəzir yağı. Şərəfsizlər ürəyimə çəkdi dağı. Heç xanmaz, heç yenənməz sən tək dağı. Qov düşməni, vur yağını, qoy desinlər millət oğlu millət sənə. Doğru deyib dahilərimiz, qalxan bayraq bir də enməz. Vətənə məhəbbət tükənməz, vətən ikiyə bölünməz. Qoy desinlər vətən oğlu, vətən sənə.